Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə Xırdalan şəhərinin tam mərkəzində, Heydər Əliyev prospektində yeni tikili 16 mərtəbəli binanın 14-cü 16 mərtəbəli binanın 4-cü mərtəbəsində kupçalı, ümumi sahəsi 75 kvadrat olan təmirdən yeni çıxmış 3 otağa düzəlmə mənzil təqdim edirik. Təqdimata başladıq qonaq otağından. Çox gözəl zövqlə təmir olunmuş mənzildir. Su, qaz, işıq daimi, 2 işlək lifti var. Dayanacaq, məktəb, bazar hamısı yaxınlığında yerləşir. Mərkəzli bir sözlə gördüyünüz qonaq otağıdır. Burada yerləşir bizim mətbəximiz. Belə bir mətbəximiz var. Təmirdən yeni çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Burada yataq otağımız yerləşir. Burada pridelka olunmuş 3-cü uşaq otağımız. Sanitar qovşaqları ayrı-ayrıdır. Hamamdır. Mənzilin ümumi giriş qapısı, geniş dəhlizi var. Gördüyünüz kimi dəhliz, otaqların qapısı dəhlizə açılır. Qiymət 130 min manatla satışa çıxıb. Bir daha xatırladım, kupçalıdır, kombisi hazır işlək vəziyyətdə. Bütün kommunikasiyalar var. Ətraflı məlumat üçün səhifədə nömrəmiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.